Salamlayırıq sizi Turab bəy. Bu mövzunu danışacağıq, amma Paşinyanın Almanya səfəri də məncə önəmli bir məsələdir. Bunu da danışmalıyıq və səfərin məqsədi barədə sizdən soruşsam hansı cavab ala bilərəm? İndiki məqamda niyə Almanya səfəri və Olaf Scholz-la görüş? Bilirsiniz, Cənubi Qafqazla bağlı ümumiyyətlə qərbin siyasətini hal-hazırda Avropa İttifaqı müəyyən edir. Bu məsələdə Vaşinqton demək olar ki, bütün ipləri rəsmi Brüsselin əlinə verir və özü kənarda izləyir. Sanki əslində özü moderator deyil kimi və ATƏT-in Minsk qrupunun üç həmsədindən biri deyilmiş kimi. Açıq şəkildə biz dəfələrlə Vaşinqtonu izləmişik ki, deyir ki, biz bəs Brüssel formatını dəstəkləyirik, rəsmi Brüsselin Azərbaycanla Ermənistan arasında sülh yaratma missiyasını, Qarabağda sülh yaratma missiyasını dəstəkləyirik və bu məsələdə əsas güc Avropa İttifaqında düşür. Avropa İttifaqında iki aparıcı ölkəsi var, biri Fransadır, biri Almaniyadır. Fransa ilə bağlı aşağı-yuxarı məsələlər aydındır. Fransa açıq şəkildə Ermənistanı dəstəkləyir, Ermənistan hakimiyyəti dəstəkləyir və burada təkcə ənənəvi Fransanın Ermənistana verdiyi dəstəkdən söhbət getmək. Eyni zamanda bilirsiniz ki, Paşinyanla Macron eyni siyasi xəttlərdən gəlirlər. Yəni hər ikisi liberal soruşçu belə deyək, bir xəttə mənsublar və ona görə də şəxsi ailəvi belə münasibətlər var. Eyni zamanda Almaniyada bu məsələdə aktiv iştirak eləmək istəyir və Almaniya müdaxilə olması eyni zamanda bir növdə müəyyən qədər Azərbaycanı bəlkə də çox qıcıqlandırmamaq məqsədi daşıyır. Çünki Azərbaycan rəsmi şəkildə Macronun bu görüşlərdə iştirakından imtina eləyib, Fransanın bu görüşlərdə moderatorla imtina eləyib. Ancaq ən son Münhen su konferansında, təhlükəsizlik konferansında açıq şəkildə Prezident Əliyev bildirdi ki, yəni əslində o Şad Mişəllə görüş bir növbədə Brüssel formatına dönüş idi. Yəni biz Brüssel formatına imtina eləmirik. Biz Avropa İttifaqının bu məsələdə vasitəçilə imtina eləmirik. Ancaq biz birbaşa Fransanın və Prezident Macronun açıq şəkildə bu məsələlərin müdaxiləsinə qarışıq. İndi də Almaniya görünür ki, Fransadan sonra aktiv şəkildə Cənubi Qafqaz siyasətində müdaxilə eləyəcək. Hal-hazırda Almaniya demək olar ki, həm Ukrayna məsələsində, həm Balkanlarda, həm də Cənubi Qafqazda daha aktiv rol olmaq istəyir. Fransa ilə bir paritet şəklində və böyük ehtimal burada həm Ermənistana, xüsusilə Paşinyan hakimiyyəti yeni bir siyasi dəstək bildiriləcək. Çünki Paşinyanın ölkəyə birisi Avropa İttifaqının mülkümüsüsü dəvət eləməsi birbaşa Rusiya ilə konfrontasiya yol açdı. Rusiya bunu Vaşinqtonun dolayı yolla bölgəyə qərbin daxil olması kimi görür və bunu Ukraynada başlamış konfrontasiyanın Cənubi Qafqazda daşınması və Cənubi Qafqazdan Rusiyanın belə deyək, çıxarılıb, sönülüb atılmasının planı təkib səsi kimi görür. Bu məsələdə bir Paşinyana dəstək ifadə olunacaq. İkinci məsələ, Ermənistan bilirsiniz ki, xarici maddi yardımlarda çox asılıdır və bu yardımlı yardımların böyük qismini elə Fransa və Almaniya ayırır. Hətta Fransa daha çox siyasi təzyiq göstərsə də ayırmaqla bağlı ən böyük pay Almaniyaya düşür. Məsələn, digər tərəfdə, üçüncü tərəfə Almaniya daha aktiv şəkildə bu məsələdə rol almaq istəyir və dördüncüsü, istənilən halda Paşinyan həm daxili, deyək ki, Ermənistan daxili üçün, Ermənistan ictimaiyyəti üçün, həm də xarici üçün belə bir aktiv siyasi münasibətlərin inkişafı ilə bağlı bir görüntü verməlidir. Çünki xüsusilə son dövrlər həm deyək ki, Misir prezidentinin Azərbaycana səfəri ilə bağlı, Azərbaycan İsrail-Türkiyə münasibətində inkişafı ilə bağlı və əsas qoşma hərəkatının elə Bakıdakı bu konferansı ilə bağlı Ermənistan sanki bu diplomatik münasibətlərdən kənarda qalıb, bir növ dalanda qalıb, bir növ kölgədə qalıb və bunu maksimum aradan qaldırmağa çalışdılar. Məsələn, Misir prezidentinin Qafqaz səfəri sadəcə Azərbaycan üçün nəzərdə salınmışdı. Son anda hansısa bir şəkildə orada bir dəyişikliyə əl atıldı və deyək ki, Misir prezidentinin Azərbaycan sonra Ermənistana səfər etməyə də xahiş olundu. Hansısa şəkildə Ermənistan özü də bu belə diplomatik müstəvidə, xüsusilə baş nazir Paşinyan özünün də aktiv olduğunu, fəal olduğunu, Ermənistan yenə də deyək ki, bölgə və yaxud dünya siyasətində hansısa bir rola malik olduğunu göstərməyə çalışır. Bu da əlbəttə ki, öz şəxsi xanasında yazmaq üçün əlavə bir ünsür kimi Almanya səfərində istifadə edəcək.